barəsində seçilmiş həbs qəti imkan tədbirinin uzadılmasına dair Nəsimi rayon məhkəməsinin qərarından verdiyimiz apellyasiya şikayətinə baxıldı. Əziz Orucov özü də məhkəmədə iştirak edirdi. Biz apellyasiya şikayətini bir daha müdafiə elədik və ona elan olunmuş iddiamın nə hüquqi, nə də faktiki tərəfinin olmadığını əsaslandırdıq. Faktiki tərəfi odur ki, Əziz Orucov heç vaxt Qafqaz Media qeyri-hökumət təşkilatının rəhbəri olmamış və heç bir qrant müqaviləsində imza etməmişdir. Buranın sadəcə olaraq təsisçilərindən biri olmuşdur. Heç bir qrant müqaviləsi üzrə hər hansı bir vəsait alınmamışdır. Və o yalnız Kanal 13 televiziyasında rəhbəri və jurnalist kimi fəaliyyət göstərmişdir. Hüquqi tərəfi odur ki, 192-ci maddə qanunsuz sahibkarlıq hal-hazırda bu maddə qismən dekriminallaşdırılıbdır və əvvəllər qrant müqavilələrin qeydiyyata alınmamasına görə verilən imkanlar bu maddə ilə verilə bilməz. Biz bunu da məhkəmənin diqqətinə çatdırırız ki, buna verilən imkanlar qismən tərkibi yoxdur. 308.2-ci maddə isə ağır nəticələrə səbəb olan vəzifə səlahiyyətlərindən sui-istifadə və bundan danışmağa ümumiyyətlənməz. Bu, tamamilə qonularılmış bir imkandır. Yəni, əvvəla o, heç bir vəzifə səlahiyyətlərindən vəzifəli şəxs olaraq sui-istifadə etməyib. Ağır nəticələr isə xüsusi hallar olmalıdır. İnsan tələfatları, ağır yanğın, yəni nəticələr kifayət qədər ağır olmalıdır. Bu, qondarılmış bir iddiamdır ki, buna ağır cinayəti bunun iddiamının böyrünə qoşsunlar. Digər məhkəmənin də diqqətinə çatdırdıq ki, onun həbsi onun jurnalist fəaliyyəti ilə əlaqədardır. Çünki artıq axtarış və götürmə aparılandan sonra, o həbs olunandan sonra Kanal 13 fəaliyyətini dayandırır. Və bundan da əlavə Əziz Orucovun həbsinin uzadılması üçün seçilən hallar məhkəmə qərarında sadalayıbdır. Bunlar elə həbs qəti imkan tədbirinin seçilməsi üçün eyni hallarla eynidir və bu da formal olaraq məhkəmə tərəfindən qəbul olunubdur. Avropa prezident hüququna tamamilə ziddir. Buna baxmayaraq, məhkəmə bizim apellyasiya şikayətimizi təmin eləmədi. İlkin həbsinlə bağlı Avropa məhkəməsində şikayət artıq göndərilibdir. Bundan da bağlı qərar alandan sonra əlavə şikayət göndərəcəyik. İstintaq nə yerdədir? İstintaq hərəkətləri aparılır. Hal-hazırda və məhkəmənin diqqətini onu da çatdırdıq ki, deməli, ibtidai istintaq bitibdi, tanış olma mərhələsi gedirdi və onun hər hansı kiməsə təzyiq göstərmək belə bir hallar olsaydı belə əvvəldən bunlar mövcud olur. Hal-hazırda bunlar tamamilə aradan qalxır. Yəni biz iş materialları ilə tanış olub bugün yekunlaşdırırıq, vəsadətlərimizi verəcəyik. Mənə elə gəlir ki, gələn həftə olmasa, o bir həftə iş artıq məhkəmədə olacaq.